Tədbir Azərbaycan Türk, Rus dillərini mükəmməl bilən sahəsi üzrə bir çox kurs almış. Hazırda AR Dent Stomatoloji Mərkəzində çalışan həkim stomatolog Ramin Əliyevdir. Buyursun Ramin Bey. Salamlayıram. Təşkilatı təşkil edən təşkilatçılara da minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, belə bir diplomları, belə bir təltifnamələri bizə təqdim elədiniz. Həkim kolleqalarıma da uğurlar arzulayıram. Təşəkkürlər. Minnətdaram. Sağ olun. I just died on your own tonight. Must have been something you said. I just died on your own tonight.